Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da sosyal islahatlar bundan sonra da devam edecek. News 24 AZ, Axar AZ'a istinaden bildirir ki, bunu Emek ve Ahalinin Sosyal Müdafiyesi Naziri Sahil Babayev, Dost TV'nin ilk efirinin sosyal saat verilişinde deyib. O bildirib ki, sosyal sahədə əldə olunan nailiyyətlərlə kifayətlənmək olmaz. Həyat davam etdikcə yeni çağırışlar ortaya çıxır. Bunu davamlı olarak həyata keçirməsək, geriyə düşəcəyik. Bugünkü rəqəmlərlə qani ola bilmərik. Minimum pensiya və əmək haqqının artırılması yenə davam edəcək. Hökumətin məqsədi də sosial yönümlü siyasətin davam etməsi növbəti mərhələdə Azərbaycan vətəndaşlarının sosial rifahının daha da yaxşılaşdırılmasıdır.